Gün batır. Gördüyünüz kimi нашествие ağcaqanadlar. Bu sənin üçün aptekdən o falan çöl adamı deyil. Sos, chili və qab şampunundan ağcaqanad əleyhinə eliksir düzəldən alximikdir. Həm zakuskadır, bunun tərkibində elə şeylər var ki, çöldə bunun iyi götürür, sos, chili, başqa komponentlər. Əvvəlki videolarımda görmüşsünüz, bu tay hər dəfə deməyəcəm. Hələ adam yeyib içmək istəyir. Vay be, vay be. Növbətçi fanarı hazırlayıram. Növbətçi fanar nədir? Gecə orientiri itirmək olur. Orientasiyanı yox, ha, bir dostumuz bir dəfə gecə vaxt azmışdıq çöldə. Dedi ki, ay blin, mən orientasiyamı itirdim. Dedim, ala, orientasiyayı itirməyin indiyə qalmışdı. Gecən bir aləminə. Deyirsən, fanar həmişə dediyim kimi elə post qurursan ki, gecə postu, gecə qalmağa hazırlaşıram da. İki tərəf, dörd tərəfə baxmaq çətindir. Jean-Claude Van Damme da olsun, Xişnik də olsun, dörd tərəfə baxmaq çətindir. İki tərəfi müşahidə eləmək olur. Bir tərəfə də qoyursan növbətçi fanarı ki, nəzər diqqətin olsun. Ocaq üçün tədarük görmüşəm. Bu mənim özümü canlı hiss eləməyim. Başqa burada heç nə filan yox. Sadəcə bura gələ bilirəmsə demək, şükür Allaha ki, hələ ki həyatdayam.